İsrail bütün bu illər ərzində Qəzzaya raket ateşi açmamışdan əvvəl dinc əhaliyə SMS-lər göndərərək onlara ərazini tərk etmələri ilə bağlı xəbərdarlıq etmişdi. Təl-Əviv bu dəfə müharibə şəraitində də eyni addım atır. Bu sözləri hazırda İsraildə olan Baku TV-nin xüsusi müxbiri Leyli Məhərrəm Riala cari vəziyyətlə bağlı müsahibəsində dedi. Mirnim jitilim Qazı bilo со стороны Израиля обращение уходить из города Газа и прятаться в бомбоубежищах. İsrail Qəzzanı raket ateşinə tutmazdan öncə mülki əhaliyə şəhəri tərk etmək və sığınacaqlara yerləşməklə bağlı müraciət etmişdi. İsrailin sərhəd yanı bölgədə yaşayan sakinlərindən kimin mərkəzdə qohumları varsa təxliyə olunub. Heç bir tanışı olmayanlar otellərə yerləşdirilib. İsrailin mərkəzi kifayət qədər sakitdir. Burada həyat davam edir, lakin təhlükə mövcuddur. Çünki yaraqlılar hər yerdədir və hamısı zərərsizləşdirilməyib. İsraildə bütün evlərdə sığınacaq var. Bir çox evdə sığınacaq elə mənzilin içindədir. Onlar xüsusi izolyasiya olunub. Leyli Məhərrəm onu da bildirdi ki, İsrailin sərhədyanı zonasında yaşayanların təhlükəsizliyi üçün onlara silahlar paylanılıb. İsrail sakini Cəmilə Hüseynovanın sözlərinə əsasən terrorçular şəhərə sızıb. Hamımız təşviş içində qaçdıq sığınacağa. Burada İsraildə bütün binaların altında bir sığınacaq otaq var. Belə bir hadisələr olanda insanlar hamısı, vətəndaşlar ora düşüb sığınacaqda gizlənirlər ki, biraz təhlükəsizdir. Hal-hazırda hər yer bağlıdır. Heç yer işləmir, məktəblər işi bağlıdır. Biz evdə oturmuşuq, xəbər gözləyirik. Hər an bizə xəbər SMS-ləri gəlir vəziyyət haqqında. Dünən bütün günü, dünən ondan qabaqki gün raket hücumları dayanmadan atılırdı. Bir neçə yerlərdə dağıntılar oldu. Mərkəzdə yəni, biz mərkəzdə yaşayırıq. Amma ətraf şəhərlərdə çox böyük faciələr baş verib. Sərhəd şəhərlərdə evlərə giriblər, teröristlər dağıdıblar. Təl-Əviv şəhərində Dağ Yahudilərinin icma rəhbəri Şmuel Simantov İsrailin müharibəyə hazırlıqsız olduğunu bildirdi. Çünki hökumət sülhün bərqərar olacağına inamlıydı. Nəticədə isə Həmas terrorçu xarakterindən əl çəkmədi. İsrailin territoriyası o qədər də böyük bir territoriya deyil. Təsəvvür edin, bir gündə 5000 raket uçursa, burada hansı bir vəziyyətdən danışmaq çox çətindir. Uşaqlar çox psixoloji cəhətdən çox əziyyət çəkirlər. Demək olar ki, uşaqlar deməli otaqlar sığınacaqlardan demək olar ki, tamamilə çıxmırlar. Çox bir qısa müddətdə, məsəl üçün, əgər həyəcan siqnalı varsa, təsəvvür edin ki, biz yaşadığımız yerdə, məsəl üçün, Tel-Aviv biraz uzaqdır. 15 saniyə içində ərzində insan çatdırmalıdır özünü sığınacağa. Və yaxud da əgər yaxın rayonlarsa təsəvvür edin, 3 saniyə ərzində bu adam özünü çatdırmalıdır sığınacağa. İsrail ordusu həddən artıq humanitar yanaşır bu işlərə və dediyimiz kimi humanizm göstərərək, məsəl üçün, harasa əgər zərbə indirəcəksə, bundan əvvəl İsrail hökuməti xəbərdarlıq edir həmin əraziyə ki, bura məsəl üçün zərbə indirəcək və dinc əhaliyə xəbərdarlıq olur ki, dinc əhali həmin oradan çıxsın, ki İsrail oranı bombardıman edəcəkdir və yaxud da zərbə endirəcəkdir. İsrail sakini Səadət Şükürova bildirir ki, Həmas əsirlərlə ən qəddar qeyri-insani şəkildə davranır. İnanın, baş vermiş hadisələri izlədikcə insan dəhşətdən vəhşətə gəlir. Əsirlərimiz, yaşlılar, uşaqlar işgəncələrə məruz qalır. Allah şükürlər olsun ki, hal-hazırda dəmir qılıncların fəaliyyəti nəticəsində, əməliyyatı nəticəsində rahat nəfəs ala bilirik. Hər şey öz qaydasındadır. Bizim yaşadığımız şəhərlərdə suyumuz, qazımız, işığımız qəbul edirik. Sağ olsun Azərbaycan səfirliyi mütəmadi bizi ilə əlaqə saxlayır. İsrail Qəzza zolağı boyu hərbi əməliyyatlarını davam etdirir. Müdafiə qüvvələrinin rəsmiləri bildirirlər ki, hədəf Həmasa aid olan hər şeydir və onlar bir-bir məhv ediləcək.